Ermənistan xarici işlər nazirliyi Azərbaycan tərəfindən səsləndirilən anti-erməni bəyanatlar barədə şərh verərək bunun Ermənistan və bölgə üçün təhlükəli olduğunu iddia edib. Bu barədə Azərbaycan xarici işlər nazirliyinin mətbuat xidməti idarəsinin rəisi Leyla Abdullayeva mətbuatın sualını cavablandırarkən deyib: "Ermənistan rəhbərliyinin son zamanlar səsləndirdiyi bəyanatlar və nümayiş etdirdiyi davranışlar xüsusi şərhə ehtiyac duyur. Təcavüzkar ölkənin rəhbərliyinin Ermənistanın başlattığı müharibənin nəticələrini aradan qaldırmaq yerinə onun nəticələrinin yayn yəni Azərbaycan onun beynəlxalq tanınmış ərazilərinin işğalının möhkəmləndirilməsi və yüzminlərlə məcburi köçkünün hüquqlarının pozulmasının davam etdirilməsinə yönələn cəhdləri, bu ölkənin başında duranların öz məsuliyyətini tam dərk etməməsi ilə yanaşı, elə öz ölkəsinin və əhalisinin gələcəyinə biganə qaldığını göstərirdi, Xarici İşlər Nazirliyinin rəsmisi qeyd edib. Millərlə dinc insanın haxdılan qanı, məhv edilmiş həyatı, yüzminlərlə insanın pozulmuş hüquqları eləcə də beynəlxalq öhdəliklərin kobudcasına tapdalanmasına görə cavabdeh olan beynəlxalq iqtisaimətin Azərbaycan ərazilərinin işğalını rədd dən birmənalı mövqey. O cümlədən Avropa İnsan Hüquqları Məhkəməsinin müvafiq qərarları ilə məsuliyyəti təsbit olunan Ermənistanın nə hüququndan, nə qanunundan, nə də demokratiyadan danışmağa, üstəlik digərlərinə mərhusə oxumağa heç bir mənəvi haqqı yoxdur. Təcrübə göstərir ki, Ermənistan tərəfi arqumentlərinin tükəndiyi və deməyə söz tapmadığı bir vaxtda Azərbaycandakı anti-erməni hissiyyatı mövzusunu gündəmə gətirməyə çalışır. Lakin bölgədəki iki xalq arasındakı bu nifaqın kökündə elə Ermənistanın əsassız ərazi iddiaları və təcavüzkâr siyasəti dayandığının görməzdən gələn işğal çölkən rəhbərliyi bu düşmənçiliyin və münaqişənin nəticələrinin aradan qaldırılması üçün də heç bir addım atmır. Reallıqdan, praqmatizmdən və konstruktivlikdən uzaq körç siyasiyyət yürüdür. Bu siyasətin nəticəsində isə ilk növbədə Ermənistan ağır fəsaddlarla üzləşə bilər deyə Leyla Abdullayeva bildirib. O söyləyib ki, əgər Ermənistan rəhbərliyi rəsmi rəvan açıqlamalarında səsləndirildiyi kimi, bölgədə sülh və təhlükəsizliyi düşünürsə, o zaman işğalçı qüvvələrini Azərbaycanın ərazilərindən çıxarmalı və əhalisini sülhə hazırlamalıdır. Siyasi iradəsini isə danışıqlar masası arxasında aldığı olan konkret nəticələrlə nümayiş etdirməlidir. Çünki nə Azərbaycanın, nə də beynəlxalq vasitəçilərin səbri tükənməz deyil.